Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sabahın hava proqnozu açıqlanıb. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata göre, Bakıda ve Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-26 dərəcə, isti gündüz 33-38 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə isti, gündüz 35-37 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında yağmursuz hava şəraiti hökm sürəcək. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-27 dərəcə isti, gündüz 37-41 dərəcə, bəzi yerlərdə 43-44 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 28-33 dərəcə isti olacaq.